mən prezidentimdən xahiş edirəm. Bizi nəzərlərini alsın. O tapşırdığı adamlar bizə köməkli eləmədi. Neçə illərdir mən məktub yazdım. Kanalımıza müraciət edən Bərdə rayonunda məskunlaşan məcburi köçkün Təranə xanım bildirir ki, onların evlərinin vəziyyəti heç də ürək açan deyil. Evin dam örtüyündən yağış suları evin içinə axır. Buna görə də evdə hər cür həşərat var. Şikayətçi Ağdam rayonuna geri dönənə kimi müvəqqəti normal şəraitli evə köçürülməsini xahiş edir. Ağdam rayon Gülcə kəndinə qaşqın düşmüşük 94-cü ildə bu meşədə Bərdənin Sultan meşəsində ərazisində məskunlaşmışıq, burada yaşayırıq. O qədər çətin dözülmə şəraitdə yaşayırıq ki, bizim yaşayış evimiz bax budur. Yaşadığımız yer budur. Göy çadır, yer çadır, yağış damır, yağış yağanda damır yer tapır, qazanlar qoyuruq, uçurur, jubullar uçur hamısı. Pəncərələr kulenka, quşu da kulenkada qalır, yay da kulenkada, hər yer kulenkadır. Mənim prezidentimdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm, bizi nəzərlərini alsın, bizə ev verməyə köməkli edəsinlər. Neçə illərdir mən məktub yazdım onlara. Qaşqın Koma yazdım, Ambusman Elmira xanıma yazdım, Prezidentim İlham Əliyeva, Mehriban xanıma. Sizə çox müraciət edib, məktublar yazmışam, amma ünvanınıza gəlib çatmayıb. Sizin bizdən xəbəriniz olmayıb. Xahiş edirəm, mən şəkər xəstəsiyəm, ağır şəkər xəstəsiyəm. İnsulinə asılı yaşayıram, çox xəstəliyim var, ayaqlarım yarılır, ürəyimdən anjı olmuşam. Çox xahiş edirəm, bizə şərait verin, bizə yaşayış yeri verin. Heç olmasa kəndimiz Gülücə kəndinə qayıdana kimi bizə bir yaşamağa yer versinlər. Ağdam icra başçısına xahiş edirəm, bizə köməkli eləsinlər. O tapşırdığı adamlar bizə köməkli eləmədi. Ağdam nümayəndəsinin başçısı, Vaqif müəllim, çox xahiş edirəm, bizə kömək eləyin. Biz də Azərbaycan vətəndaşıyıq, biz də İlham Əliyevin vətəndaşıyıq. Bizə kömək eləyin, sizdən çox xahiş edirəm, bizə kömək eləyin. Heç olmasa bizə bir yaşamağa bir ev versinlər. Elə ev olsun ki, heç olmasa mən xəstəxana, Ağdam xəstəxanasına mən gedib yatıb orada həkimə gedə bilim. Ayağım yaralandı, gedib orada malicə oluna bilim. Mənə ora yaxın bir ev versinlər, biz də yaşayaq. İki qızım, bir nəvəm, yoldaşım mən. Bax, qalmışıb meşənin ortasında, bu uçuq evlərdə, evlər elə, daxallar elə elə ilanla doludur, yaşamaq mümkün deyil. Buradan 3-4 kilometr asfalta yol gedir, mən bura maşını çağırıram, gündə mən 20 manat maşına pul verirəm həkimə gedirlər, imkanım yoxdur, çox xahiş edirəm, sizlərdən çox xahiş edirəm, bizi də nəzərinizə alın. Cənab Prezident, sizdən çox xahiş edirəm, Mehriban xanım, sizdən çox xahiş edirəm, bizə köməkli yerin. Bizim arxa dayağımız sizsiniz. Vaqif müəllim, bizə köməkli yerin ev sahibi. Mən sizə xahiş edirəm demişəm. Yenə də müraciət edirəm sizə. Çox xahiş edirəm. Bizə ev barədə köməkli yerin. Bax, bizim yaşayışımız budur. Bax, budur. Hər yerdə uçur tökür. Hər yer uçur tökür. Çadır, torpaq, ilan, çəyər. Nə deyirsən, bütün heyvanlardan valla burada var. Çox xahiş edirəm, bizə köməkli yerin. Mən xəstəyəm. Heç olmasa mən indən belə bir il, beş il, nə yaşasam isə insan kimi yaşayım. 27 ildir biz burada çürüyürük. 27 ildir bizim meşədə nə əzablar çəkirik, nə püskünlər görmüşük burada.